Hörmətli tələbələr və müəllimlər, mən Orxan Fərhadsoy. 12 may tarixi 2019-cu ildə keçirilən qəbul imtahan suallarının izahlarını verəcəm sizə. Suallar əldə elədikcə, deməli deyir, katetləri 12 və 5 cm düzbucaqlı şubuzan xaricində çəkilən çevrənin radiusunu tapın. Deməli, bir dənə düzbucaqlı şubuzan çəkirik. Katetləri neçədir? 1-i 5-dir, 1-i 12-dir. Bura x desək. Pifagor teoreminə görə x kvadrat bərabərdir 5-in kvadratı üstə gələk 12-in kvadratı. X kvadrat bərabərdir 25 plus 144. X kvadrat bərabərdir 169. X də bərabərdir nəyə? 13-ə. Deməli, buranı neçə tapdıq? 13. Və bizim belə bir xassəmiz var ki, əgər düzbucaqlı şubuzan xaricinə çevrə çəkilərsə, o, deməli, hipotenuz həmən çevrənin nə idi? Diametri sayılır. Bizdən də radiusu soruşur. Radiusu tapmaq üçün eri. Hipotenuzu 2-yə bölmək lazımdır. Yəni, 13-ü 2-yə bölürük. Cavabımız nə eləyəcək? 6,5. Keçirik növbəti suala. Belə bir sual var. Yadınızda açsa, mən bu sualın oxşarını həll eləmişəm. Əvvəlki videoda baxa bilərsiniz. AB və CD parçalar M nöqtəsində kəsişir. Bucaq MDA, bir də bucaq MBC. Bunlar oxşuyurlar. AM 12-dir. Bu isə 12. CM 8. AD 6. Deyir, BC neçədir? Burada bir x deyək. Deməli, bura özümüzdən alfa-alfa bucağı deyəcəyik. Bunu həll eləmişdim, alfa-alfa. Bura bir beta deyək. Burada qamma olsun. Bura qamması, qarşı bucaqlar bir-birinə bərabər olur. Qamma olur. Qamma, alfa var. Bir dənə nəyimiz yoxdur, betamız. Bizə lazım olan qammanın qarşısındakı həmən bu x-dir. Deməli, oxşarlığı necə qururuq? Alfanın qarşısı, yəni 12, bölək qammanın qarşısı 6, bərabərdir. Alfanın qarşısı 8, bölək qammanın qarşısı x. Çarpaz vursaq, ixtisar eləsək, burada 2 qalır. 2-ni belə vursaq, 2x bərabərdir 8, x də bərabərdir nə eləyir? 4. Növbəti sualları həll edəcəm. Diqqətinizə görə minnətdaram. Təşəkkür edirəm.